Sülh istəyini tez-tez dilə gətirən Ermənistan hakimiyyətinin söylədikləri ilə etdikləri praktikada tərs mütənasibliyi təşkil edir. Beynəlxalq kürsülərdə normallaşma prosesinin önəmindən danışan Ermənistan bir yandan da durmadan silahlanır. Lakin İrəvana bu yolda mayak olanlar da az deyil. Elə Ermənistanın sülhdən danışdığı kürsülər, yəni qərb oyunçuları, indi İrəvanın silahlanmasında ondan daha çox maraqlıdır. Aprelin 5-inə planlaşdırılan üçtərəfli görüş də bunun bariz göstəricilərindən. Siyasi şərhçilərin sözlərinə görə hərbi komponentlərin də nəzərdə tutulduğu toplantı regionda sülh quruculuğu səylərinə xələl gətirə bilər. Aparıcı ölkə Azərbaycandır. Azərbaycanı görməzdən gələrək belə bir toplantı keçirmək nəticəsiz bitəcəkdir və bölgədə əlavə gərginlik mənbəyi yarada bilər və həm də bu toplantıda məxsus olaraq Azərbaycanın, Türkiyənin və bölgədə yerləşən digər dövlətlərin maraqlarının təhlükə altına alınması da bu toplantının uğursuz olacağını bəribaşdan söyləməyə əsas verir. Hazırda Ermənistanın apardığı bu siyasi kurs İrəvanın nə etmək istədiyi sualını doğurur. Bunu ölkənin qərbin kuklasına çevrilməsi ilə izah edən ekspertlər Ermənistan cəmiyyətində hələ də hökm sürən revanşist fikirlərin də prosesi buralara gətirdiyi qənaətindədirlər. Ermənistan daxilində sıravi vətəndaşlar da daxil olmaqla bir çox siyasi fiqurlar belə Azərbaycana qarşı işğalçı, eləcə də münaqişə xarakterini prioritet tuturlar. Bu da normallaşma prosesinin Ermənistanın siyasəti nəticəsində hələ müəyyən müddət ziddiyyətli şəkildə davam edəcəyinə dəlalət edir. Ermənistanda Azərbaycanla müharibə istəyənlər var. Onlar həm siyasi qüvvələr, həm ayrıca hərbi qruplaşmalar formasında mövcuddurlar. Paşinyan ola bilsin, onların təzyiqlərindən çəkinir, qorxur. Ona görə də bəzən sanki Azərbaycanla münasibətlərin normallaşmasını zamana yayır, bir qədər də ertəliyir. Bütün bunlara baxmayaraq Ermənistanda müharibə əhval-ruhiyyəsi sönməkdədir. Məğlubiyyətlərdən sonra indi ölkədə milliyyətçi dairələrin uğur qazanması naminə yaxınlarını qurban vermək istəməyənlərdə azlıq təşkil etmir. Bu da erməni cəmiyyətinin artıq siyasi elita kimi yeni reallıqlarla barışmağa başladığını göstərir. Digər tərəfdən 2-ci Qarabağ müharibəsindən sonra regionda dalana dirənən və iqtisadi manevrləri azalan Ermənistan Azərbaycanla dolayısıyla Türkiyə ilə əlaqələri normallaşdırmaq sözün əsl mənasında möhtacdır. İrəvan anlayır ki, Qərb ona yalnız silah sözü verə bilər. Onu dünyaya çıxaracaq kommunikasiya, geniş iqtisadi sıçrayış isə Ankara və Bakı vasitəsilə olacaq.